Hər vaxtınız xeyirli olsun. Təlimin daha bir bölümündə xoş gördük və bu bölümdə artıq bizə sifariş edəndə nə eləmək lazımdır və yaxud müştərilər bizdən aldığı məhsulları geri qaytarmaq istəyəndə hansı yolları izləmək lazımdır bundan danışacağım. Bu videonu çəkmək üçün özümə gələn sifarişlərdən birini istifadə edəcəm. Hazırda eBay səhifəsindəyim və burada sağ hissədən satış sözünün üstünə basıram. Burada satışa dair olan hər şeyi görə bilərəm. İndi isə burada sifarişlər hissəsinə girirəm. Sifarişlər hissəsində mənə gələn bütün sifarişlər var və ən son sifariş budur. Bu sifarişin nömrəsinə daxil olanda sifariş haqqında bütün məlumatları və müştərinin məlumatlarını görmək olar. İndi isə mən bu məlumatlardan istifadə edərək eyni məhsulu Amazon'dan sifariş verməliyəm və birbaşa həmin müştərinin adresinə göndərməliyəm. Amazon'da həmin məhsulu olduğu səhifəyə gəlirəm və add to cart deyirəm, yəni kartı əlavə edirəm. Kartı əlavə et deyəndən sonra sifariş ver sözünə basıram və indi burada məlumatları doldurmalıyıq və sifariş verməliyik. İlk öncə çatdırılma adresidir. Çatdırılma adresində dəyiş deyirəm, çünki məndə hal-hazırda çoxlu adreslər var və yenisini əlavə etməliyəm. Ən aşağıya indikdə burada yeni adres əlavə elə sözünü görürük. İndi isə gəlirik sifariş səhifəsində. Burada sifarişçinin adı Kelly Morrison'dur. Bunu kopyalayıram. Burada ad hissəsinə yapışdırıram. Daha sonra nömrə hissəsi var. Burada heç bir nömrəni yazmanıza ehtiyac yoxdur. Sadəcə 9 dənə 9 yazın. Adresə gələndə küçə adresinə bunu yapışdırıram. Və burada hal-hazırda bizə Amazon'un tövsiyə elədiyi adresləri görə bilərik. Bunlardan hansı uyğun gəlirsə biz bunu yapışdıra bilərik. Məsələn, baxaq görə bizə ən uyğun hansıdır. Seçməyək. Çünki bizə uyğun adres yoxdur. İndi isə növbəti hissədə şəhər adını və s. şeyləri yapışdırıram. Şəhərin adı Clarksville-dir. Buradakı böyük hərflər hansı ştatda olduğunu bildirir və bunun da Texas ştatı olduğunu bilirəm. Ona görə də gəlirəm buradan state sözünün üstünə və Texas'ı seçirəm. Artıq demək olar ki, hazırdır. Son bir dəfə hər şeyi dəqiq olaraq nəzərdən yetirək. Ölkə, region, təbii ki, Amerika. İstifadəsi adı Kelly Morrison, nömrəsi bu. Təbii ki, buna ehtiyacı yoxdur. Adresi, küçə adresi olduğu kimi kopyalamışıq. Şəhər, Clarksville. Bu da uyğundur. Hansı ştat, Texas ştatı və zip kodu da, yəni poç kodu da burada olduğu kimi. Və bu adresi istifadə elə deyəndən sonra artıq ikinci hissədə, yəni ödəmə məlumatları hissəsində siz öz kartınızı və billing adresi, yəni faktura adresini seçəcəksiniz. Burada bir məsələ var. Billing adresi, yəni faktura adresini daim öz adresini seçin. Yəni, harada yaşayırsınızsa hal-hazırda onu seçin. Zaten sizə heç bir faktura gəlmir. Sadəcə, əgər siz billing adresini müştərinin adresi seçsəniz, birbaşa qəbz müştəriyə gedəcək və müştəri biləcək ki, siz məhsulu Amazon'dan almışsınız, bunu hansı qiymət almışsınız və neçəyə də satmışsınız. Onun üçün də həmişə billing adresini, yəni qəbz adresini öz adresiniz olaraq yazın. Burada da kart var, istədiyiniz kartdan ödəniş edə bilərsiniz. Burada hər şeyi bitirdikdən sonra aşağı ilə də çatdırılma məlumatları var. Hal-hazırda dekabrın 28-i çatdırılacaq və dekabrın 22-sidir. Təxminən 6 günə çatdırılacaq. Burada place your order deyəndən sonra artıq sifarişimizi təsdiqləmiş oluruq və biz bu məhsulu bu müştəriyə göndərmiş olduq. İndi isə daha bir məsələdən danışmaq istəyirəm. Burada Amazon'da bəzi məhsullarda sifarişi hədiyə olaraq göndərmək olur. Məsələn, istənilən bir məhsul seçək. Məsələn, bu məhsul. Bunu karta əlavə edirik və karta daxil olanda görürsünüz ki, burada bu məhsulu hədiyə olaraq göndər sözü var. Buna da basırıq və sifariş verir hissəsinə daxil oluruq. İstənilən bir adresi seçək. Sadəcə göstərmək üçün sifariş verirəm. Artıq burada səhifənin dəyişdiyini görürsünüz. Yəni, ilk hissədə çatdırma adresi, ikinci hissədə də hədiyə adresi. Burada hədiyəni nə üçün istifadə edirik? Çünki digər vəziyyətdə müştəriyə həmin məhsul Amazon qutusunda gedir və müştəri baxır ki, mən məhsulu eBay-dən sifariş eləmişəm, amma qutu Amazon qutusundur. Bunun üçün də bəzən problemlər yaşana bilər, amma müştərilər buna çox da fikir vermir. Mən bayaq da gördüyünüz kimi həmin məhsulu hədiyəsiz göndərdim. Yəni, birbaşa olaraq Amazon qutusunda göndərdim.
Amma siz hansında bu seçim varsa, yəni bu məhsulu hədiyyə kimi göndər seçimi varsa onu seçin. Hədiyyə mesajında da istədiyiniz bir şey yaza bilərsiniz. Məsələn, belə bir şey yaza bilərsiniz və kimdən sözünə öz mağazanızın adını yaza bilərsiniz. Daha sonra bunu da qəbul edib növbəti hissəyə, yəni ödəmə hissəsinə keçə bilərsiniz. İndi isə gəlin geri qaytarma haqqında danışaq. Ebay səhifəsinə daxil olaq. Burada ümumi görünüşdə, əgər kimsə sizin məhsulu, sizdən aldığı məhsulu geri qaytarmaq istəyirsə, bildiriş olaraq gəlir. Burada ediləcəklər hissəsində bildiriş olaraq görsənir. Necə ki, göndərəcəyimiz məhsullar burada görsənir. Bunu görəndən narahat olmağa dəyməz. Çünki müştəri məhsulu sizə geri qaytarmır. Birbaşa Amazonda kim satıbsa ona geri qaytarır. Ona görə də siz belə eləməlisiniz. Əgər ki, müştəri deyirsə ki, mən məhsulu geri qaytarmaq istəyirəm və mənim pulumu geri qaytarın, ilk növbədə həmin müştəriyə bir mesaj yazın. Deyin ki, biz çox üzr istəyirik ki, belə bir yanlışlıq olub və yaxud bu məhsulu niyə geri qaytarırsınız, hər hansı bir problem varmı? Bu kimi sözlər yazaraq müştəri də maraqlanın. Daha sonra müştəri məhsulu geri qaytarmağı tələb edəndə, təbii ki, biz sifariş yerləşdirəndə, məhsul yerləşdirəndə daha doğrusu, seçmişik ki, pulsuz geri qaytarma. Yəni, müştəri pulsuz şəkildə məhsul geri qaytara bilər. Bunu təbii ki, Amazona görə seçmişik. Çünki Amazonda mən Prime hesabı olduğuma görə, mən məhsulları pulsuz şəkildə geri qaytara bilirəm. Əgər sizdə Amazon Prime yoxdursa, siz pulsuz geri qaytarılma seçməyin. Onu seçin ki, müştəri öz pulu ilə həmin məhsulu geri qaytara bilər. Daha sonra burada geri qaytarılma hissəsində görəcəksiniz ki, siz müştəriyə pulu elə indicə geri qaytara bilərsiniz. Amma bunu eləməyin. Əvvəlcə müştəri məhsulu geri qaytarsın, məhsul Amazona çatsın və Amazon sizə pulu göndərəndən sonra siz də onu müştəriyə göndərin. Mən təbii ki, belə eləmirəm. İlk öncə müştəriyə pulunu geri qaytarıram ki, məndən razı qalsın. Ondan sonra Amazona gedirəm, Amazonda geri qaytarmaq istədiyimi deyirəm və həmin məlumatlar vasitəsilə məhsulu geri qaytarıram. İndi Amazonda necə geri qaytarmaq olar? Amazonda burada sifarişlərimiz hissəsində daxil oluruq. Burada geri qaytar və yaxud dəyiş sözü var. Buna basandan sonra burada geri qaytarma hissəsində istədiyimiz məhsulları seçirik və davam elə deyirik. Davam elə deyəndən sonra bizə bir QR kod verir və bəzi məlumatlar verir. Bu məlumatlar sayəsində də biz pulsuz şəkildə məhsulu geri qaytara bilirik. Biz həmin QR kodu və məlumatları müştəriyə göndəririk. Yəni burada eBay-də müştəriyə göndəririk. Həmin müştəri də onlar sayəsində məhsulu geri qaytarır və Amazon bizim pulumuzu geri qaytarır və biz də müştərinin pulunu geri qaytarırıq. Təbii ki, bayaq dediyim kimi, mən belə eləmirəm. İlk öncə müştəriyə pulunu geri qaytarıram, o razı qalır. Daha sonra mən Amazona gəlirəm. Burada Amazon istehlakçı servisinə yazıram. Onlarla danışandan sonra deyirəm ki, mən məhsulu geri qaytarmaq istəyirəm və yaxud bəzən deyirəm ki, mən məhsulu əldə eləməmişəm. Yəni məhsulun pulunu istəyirəm. Mən təbii ki, Prime üzv olduğuma görə onlar məni yormaq istəmirlər, belə deyim və məhsulun pulunu tam şəkildə geri qaytarırlar. Təbii ki, Prime olmaq bir çox üstünlük qazandırır sizə, çünki müştəri xidmətləri hissəsində yazanda belə sizi fərqli qarşılayırlar və çalışırlar ki, sizin bütün problemlərinizi həll eləsinlər. Ona görə də bazardığınız qədər Amazon Prime olmağa çalışın ki, işiniz asan olsun. Və bugünlük deyəcəklərim bu qədər idi. Növbəti videolarda görüşmək ümidilə, hələlik.